Hamınıza salamlayıram və bu gün sizinlə qranola hazırlayırıq. Bunun üçün masada gördüyünüz ərzaqların hamısı videonun altında yazılacaq ölçüləri ilə. 2 stəkan yulaf ezməsi götürürük, üzərinə yarım stəkan və ya 1 stəkan fındıq əlavə edirsiniz. 1 çay qaşığı darçın, 2 xörək qaşığı bitki yağı, 2 xörək qaşığı balı qarışdırıb Bir balaca qızdırın. Mən mikrodalğa sovadı qızdırdım, 15 saniyə lazımdır bunun üçün. Və indi bunu ə, qabımızda olan ərzaqların üzərinə əlavə edib yaxşaca qarışdırırıq. Tam qarışdırıldıqdan sonra üzərinə kişmiş əlavə olunur və yenə də qarışdırılır. Kişmişi mütləq yuyursunuz və yaş olsa daha yaxşı olar. Çox qurutmayın. Hamısını qarışdırıb soba tavasına yerləşdirin. 180-175 dərəcəyə qızdırdığınız sobaya yerləşdirirsiniz və 20-25 dəqiqə quruduruq. Buna qurutmaq deyillər, çünki hər 5 dəqiqədən bir açırsız sobanı və qarışdırırsınız. Qızıl rəngə alana qədər qızartdıq. Daha sonra üzərinə əvvəlcədən doğradığımız şokoladı əlavə eləyirik. Şokolad istəyə görə istəsəz əlavə edəyərsiz, istəsəz əlavə etməsiz, amma istiyi istə əlavə edin ki, şokolad da ərisin və bütün deməli burdakı arxaqlara birləşsin. Soyutduqdan sonra qatıqla, xam mayla, südlə yeyə bilərsiniz. İndidən hazırlayanlara nuş olsun. Sağ olun, sağolla qalın, özünüzdən möğayət olun. Sağlam qidayı yemək həmişə faydalıdır. Gələn videolarda görüşənə qədər, xudafiz.